Bakıdakı Heydər Məscidində Vətən Müharibəsi şəhidlərinin anım mərasimi keçirilib. Mərasimdə Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Hacı Allahşükür Paşazadə iştirak edib və onun rəhbərliyi ilə vəddət namazı qılınıb. Mərasimdə Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən qəhrəmanların xatirəsi yad edilib və onların ruhuna dualar oxunub. Prezident İlham Əliyev cənabları deyə bilərəm ki, tarixə fatih kimi tarixə girdi və gələcək tariximiz İlham Əliyev cənabları haqqında yazacaqlar və bu müharibə haqqında yazacaqlar. Çünki bu müharibə haqqında dünya ictimaiyyəti bu günləri fikirləşir və dünya liderləri bu günləri İlham Əliyev cənablarının çıxışlarını, dediklərini baxırlar, öyrənirlər ki, necə ola bilər ki, 30 il zəbt olunmuş erməni ekstremistləri tərəfindən, işğalçıları tərəfindən bizim torpaqlarımız, zəbt olunmuş torpaqlarımız, hərbiçilərimiz tərəfindən, Ali Baş Komandan tərəfindən 44 gün içərisində işğaldan azad edildi, düşmən darmadağın edildi və düşmən təslim oldu. Bugün qələbəmiz bizim birliyimizdədir. Bizim birliyimiz olarsa və biz öz dövlət rəhbərimizin ətrafında sıx birləşəriksə və bu bizim qələbəmiz olacaqdır. Mən inanıram ki, istər Azərbaycanın daxilində, istərsə Azərbaycanın xaricində bugün Azərbaycan xalqı birləşmək imkanına malikdir və birləşirlər. Və gələcək inşallah bütün zəfərlər bizimlədir. Bu zəfərlərə çatmaq üçün biz qurbanlar da verdik. Bu günləri anım günüdür. Bu anım günündə biz canından, qanından keçən şəhidlərimiz, Allah onları rəhmət eləsin. Onların ailələrinə başsağlığı veririk. Və onların qanı hesabına bu qələbəni qazana bildik. Qazilərimiz var, yaralılarımız var. Allah təala onlara şəfa versin. Qeyd edək ki, vətən müharibəsində silahlı qüvvələrimizin 2783 nəfər hərbi qulluqçusu həlak olub. Onların sırasında 103 nəfər hərbi qulluqçunun DNT analiz metodu ilə şəxsiyyətinin müəyyən edilməsi üzrə işlər davam etdirilir. 100 nəfərdən artıq hərbi qulluqçumuz isə itkin düşmüş hesab olunur. Onların tapılıb ailələrinə məlumat verilməsi üçün zəruri tədbirlər görülür. Hazırda 1245 nəfər hərbi qulluqçumuzun tibb müəssisələrində müalicəsi davam etdirilir.